Gədəbəydə yabanı halda bitən çətənə kolları məhv edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, Gədəbəy rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində rayonun Dəyə Qarabulaq kəndinin yaylaq ərazisində yabanı halda bitən narkotik tərkibli çətənə kolları aşkarlanıb. Ümumi çəkisi 932 kg olan 1432 ədəd çətənə kolları kökündən çıxarılıb və yandırılarak məhv edilib.